Salyan rayon polis şöbəsində əməkdaşlarının keçirdiyi tədbirlər nəticəsində vətəndaşların etibarından sui-istifadə etməklə pullarını mənimsəyən rayonun Həsənli kənd sakini Emin Əsgərov şübhəli şəxs qismində saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, saxlanılan şəxs bir neçə rayon sakininin etibarından istifadə edərək, onlara sosial yardım düzəldəcəyi barədə yalan vədlər verərək pullarını dələduzluq yolu ilə mənimsəyib. İlkin istintaq zamanı Emin Əsgərov törətdiyi əməlləri etiraf edib. 5-6 nəfər qalmışam. Fərqli şəkildə iştirak mənalı ilə. Nə iştirak edəcək? Sosial zat belə işlərdə. Kompüter işinə başım çıxıb, sənədlərim oturdum da. Bana elə oldu. Keçməli sənədlər. Baxıb, 300-400. Ayrı-ayrı adamlardır. Bəli, bəli. Neçə nəfərdir? 5-6 nəfər. Heç birini qaytarmamışsınız? Hələli yox, qaytarmamışam inşallah. Polis əməkdaşları Emin Əsgərovun digər analoji cinayətlərdə iştirakını da istisna etmir. Əgər onun əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzində və Salyan rayon polis şöbəsinə məlumat verilmələri xahiş olunur.